Bildiyimiz kimi 2018-ci il 11 aprel tarixində Azərbaycanda növbədən kənar prezident seçkiləri təyin olunubdu. Seçki öncəsi Azərbaycanın ictimai siyasi vəziyyəti necə dəyərləndirirsiniz? Təşəkkür edirəm suala görə, hamı salamlayıram. Azərbaycanda seçki öncəsi vəziyyət bərbat demək olar. Fərqi yoxdur Azərbaycanda seçki öncəsi, seçki zamanı, seçkidən sonraki dövr. Ölkədə avtoritar bir hakimiyyət var, hakimiyyəti zəbt edilmiş Əliyevlər ailəsi var. Onlar istədikləri kimi ölkəni yönətirlər. Seçki saxtakarlığı baş alıb gedir və bu dəfə də növbəti saxtakarlıqla daha bu kreslo ömrünü 7 il uzatmaq istəyir. Yəni korrupsiya öz işində də davam edir, torpaqlarımız işğal altında davam eləməkdə qalmaqda davam edir, siyasi məhbuslar həbsdə qalmaqda davam edir. Yəni bir sözlə, o belə el dilində desək, seçki öncəsi vəziyyət Azərbaycanda bərbat durumdadır. Milli Şura 10 mart tarixində mitinq təyin edibdi. Hansı partiyalar bu mitinqdə iştirak edəcək və bu mitinqdə iştirak edəcək partiyalar qərarları ilə bağlı münasibətinizi bilmək istəyərdir, xaric edirəm. Təşəkkür edirəm. Yeri gəlmişkən, artıq Bakı şəhər icra hikmətindən razılaşdırılıb 10 mart mitingi və hamını kim ölkədə demokratik cəmiyyət qurulmasını istəyirsə də, ləyaqətli ömür yaşamaq istəyirsə, özünü vətəndaş istəyirlənmək istəyirsə də, mart ayının 10-da saat 15-də məhsul stadionundakı müxalifətin bilgə keçəcəyi mitingə gəlməsini dəvət edirəm. Bəli, deməli, Milli Şuranın sədri Cəmil Həsənli müraciət eləmişdi Müsavat Partiyasına. Eyni zamanda Reala müraciət eləmişdi, Midiyə müraciət eləmişdi. Müsavat Partiyası həmin təklifi müsbət dəyərləndirdi və razılıq verdi və Müsavat Partiyası var gücünlə 10 mart mitinginə hazırlaşır. Partiya strukturları bu sahədə ciddi işlər görürlər. Real təşkilatı razılaşmadı birgə mitin keçirməyə. Bu onların öz işidir, onlara uğurlar arzulayıram. Mənə elə gəlir ki, bu məsələsə çox etmək lazımdır. Hər bir siyasi qüvvənin öz belə deyək, partiya baxımından fərdi işidir, hanərin öz yanaşması var. Uğurlar diləyirəm, özləri necə məsləhət bilirsə elə davam edəsin. Amma müraciət təkcə Müsavat Partiyasına və Reala həm də Nida təşkilatına döydü, həm də ümumən Azərbaycandakı digər siyasi partiyalara, müxalif siyasi partiyalara müraciət var idi və düşünürəm ki, ayın 10-da saat 15-də digər siyasi partiyaların nümayəndələri də məhsul stadionda olacaq. Mitingin devizi, şüarları nədən ibarət olacaq? Hansılar olacaq? Yeri gəlmişkən bu suala görə çox sağ olun. Çünki bəzi belə çox bilmişlər deyirlər ki, xüsusən də hükumət tərəfindən nə qədər eyni şey demək olar, nə qədər bu şüarları təkrarlamaq olar, çox absurd yanaşmadır. Təsəvvür edən İlham Əliyev gedib BMT-də Qarabağ məsələsini qaldırır, ona deyirlər ki, qutar da bu məsələni, nə qədər Qarabağ demək olar, indi ayrı mövzə keçinir. Qarabağ problemi həll olunmuyorsa da, onun həll oluna biləcəyi bütün strukturlarda, təşkilatlarda, tribunalarda bu məsələni qaldırmalı. Eyni zamanda Azərbaycanda azad seçki yoxsa da, siyasi məhbuslar varsa da, korrupsiya varsa, talan varsa da, biz bu şüarları əbədi olaraq deməliyik. O vaxta qədər ki, bu problem həll olunur. Bəli, yenə azad seçki tələbi olacaq, korrupsiya talana yox, siyasi məhbuslara azadlıq və digər şüarlar olacaq və o bədxahlar yenə özlərini yorub deməsinlər ki, biz şüarları eşitmişik, təzə şüarlar. Təzə şüarlar nə biz ekologiyadan danışmalıyıq, nə bilim, nə dolmanın kimə aid olmasını, nə sarı gəlinin kimə aid olmasından danışası deyil ki, cəmiyyətin ən aktual problemləri qalır, o problemləri hələ həll edə bilməmişik bir cəmiyyət kimi, bir müxalifət kimi və bu Azərbaycan cəmiyyətinin həyati vacib məsələləridir. Ona görə həmin şüarlar səsləndiriləcək və tələb ediləcək. Tövbə, təşəkkür və vaxt ardınız, müsahibəçi, minnətdarım, çox sağ olun. Mən də təşəkkür edirəm və bir daha bütün izləyiciləri 10 martda məhsul stadionuna dəvət edirəm.